Göran boyda yangın olub. Hadisə rayonun Şəfibəyli kəndində səhər saat 5 radələrində Nicat Qasımzadəyə məxsus mənzildə baş verib. Qəfil mənzilin alovlanması ev sahiblərini yuxudan oyadıb. Evi ağuşuna alan alovu söndürmək mümkün olmadığından hadisə yerinə yangın söndürənlər çağırılıb. Yangın baş verən zaman ev sahibəsi 1954-cü il təvəllüdlü Solmaz Yunis qızı Qasımova qolundan yanıq xəsarətləri alıb. Anam da burada xəsarət alıb, söndürmək istəyəndə. Yani burada gəlib su altında alıb, elektrikası açılıb, alıb gəlib üstünə. Qolları yanıqdır. Bu otaqda da yoldaşım olubdu. Yoldaşım yani götüstü içəri kesində yoldaşım alıb. Alıb ki yanıq. Ondan sonra keçib olacaq, qolları vardı. Diğerimlə də yanıq yanıq samadır. Keçib olmaqdan alışma deyirik. Yangın zamanı evdə biri az yaşlı olmaqla iki nəfər də olub. Onlar xəsarət almayıblar. Ümumi sahəsi 180 kvadrat metr olan kürsülü, bir mərtəbəli 5 otaqlı evin 2 otağının yanar konstruksiyaları və ev əşyaları 60 kvadrat metr sahədə, dam örtüyü 140 kvadrat metr sahədə yanıb. Yangının baş vermə səbəbləri araşdırılır.